Mehmet'e ne dedi fikrin? Mən bu rəsmdə evimi böylə rəngli eləmişəm. Mən rəngləri çox bəyəndim. Ona görə də evimi rəngli eləmişəm. Həyatda belə bir ev olmasa da mən istəyim bildirmək istəmişəm bu şəkildə. Mənim evimin rəngləri göy qurşağı rəngi. Mənim bu çəkdiyim rəsmdə hava günəşlidir. Ancaq buludlar da var. Bu demək deyil ki, yağış yağacaq. Buludlar hər gün ola bilər. Bu gün hava günəşlidir.